Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Abşeron rayonunun Masazır qəsəbəsi ərazisində fərdi yaşayış evində uçqun baş verib. Ölkə az xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyi (FHN) məlumat yayıb. Qeyd olunub ki, dərhal əraziyə FHN-in xüsusi riskli xilasetmə xidmətinin xilasediciləri cəlb edilib. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən fərdi yaşayış evində tikinti işləri aparılan zaman uçqun baş verdiyi müəyyən olunub. Xilasedicilər tərəfindən vətəndaş 1994-cü il təvəllüdlü Rəsulov Cəmal Əzimoğlunun meyiti dağıntı altından çıxarılaraq aidiyyəti üzrə təhvil verilib. Uçqun nəticəsində 2 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən araşdırma aparılır.